Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Bilgəhin tam mərkəzində, məktəb və marşruta yaxın ərazidə, 2 sot yarım torpaq sahəsinin üzərində gözəl bir həyət evimiz çıxıb satışa inşallah. Həyətin içərisinə keçib təqdim edəcəyik sizlərə. Torpağın çıxarışı var, 3 otaqdan ibarətdir. İnşallah belə deyək, balaca jalüz qapısı, maşın üçün böyük jalüz qapısı, hətta fikir verin qapıların hər ikisinin üstündə 4 dənə işıqlandırması və rahat girib çıxmaq üçün keçidləri var. Və keçək evin içərisinə. Fikir verin, evin ön hissəsini sizlərə təqdim edək. Kommunallar tam qaydasındadır, qaz su işıq xəttinə qədər var və evin sol tərəfini sizlərə təqdim edək. Qardaşım, gəl qabağa zəhmət olmasa bu hissəsini də göstərəcəyimiz izləsinlər. Qiymət 100 mindir, yəni reallıq olarsa inşallah qiymətində endirim olacaq. Çünki yay vaxtıdır, bağ mövsümü ilə bağlı izləyicilərimiz müraciət edirlər. Həm yeri gözəldir, həm dənizə tam yaxın ərazidədir. Allah hər kəsin malına mülkünə bərəkət versin inşallah. Qabaqda fikir verin, terası var, yəni kim istəsə baysofka vura bilər yarıya qədər. Və keçək evin içini sizlərə təqdim edirik və onu nəzərinizə çatdıraq ki, tam istipoldan ibarətdir. İnşallah təqdim edəcəyik sizlərə. Giriş hissəsi və sağ və sol bütün istipoldan sanuzelinə qədər. Gəl qardaşım, qabağa zəhmət olmasın. Əslində mən bunu bir dəfə çəkmişdim, yəni təmirsiz formada çəkmişdim. Gəl qardaşım, fikir verin. Və hətta o nəzərinizə çatdırım ki, həyətdən baxanda demək olar ki, dəniz tam rahat bir şəkildə görsənir, görünür. Gəl qardaş, bu otağı da təqdim eləyək. Yəni, onu da nəzərinizə çatdıraq ki, şəxsi tikilidir, yəni makler tikilişi deyil, şəxsi tikilidir. Gəl qardaşım, bax, bu hissəni göstərir sizlərə. Hətta bu hissənin özündə belə belə bir terası var, yəni bayıra çıxmaq üçün bir çıxış üçün verir və qapıları 2 dənədir. Və qeyd etdiyimiz kimi otaqlar, hətta sanuzelin özü belə istipoldan ibarətdir və qapılar, çarpılar qəşəng işlənir inşallah. Sanuzelinə təqdim elə. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Bilgəhdədir, məktəbə yaxın, marşruta yaxın və hətta deyək, həyətin içindən dənizi belə görmək olur. 2 sot yarım torpaq sahəsinin üzərindədir və ilk öncə əvvəlcədən qeyd etmişdik. Balaca jalüz qapısı və maşın üçün də jalüz qapısı, otaqlar istipol, sənəd çıxarışdır. Qiymət 100 min manat reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq. Və səhifəmizi izlədiyi üçün Məşəd Əmlak əməkdaşları və rəhbərliyi adına sizlərdən təşəkkürümüzü bildiririk.